Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Atmışsınız gazilerin hamısını ya, tikin derşiyası kimi istifade edip atmışsınız bir bayra. Kürüğümüzü dökün denize de kardeşler. Kürün dökün denize ki biz lazım görürsünüz bize, çıkın gidin. Demeli gaziler size ölene kadar lazımdı. Yaralanana kadar lazımdı. Ondan sonra onlar sizin için hiç ne diler. Salam. Ben bütün televizyon karşısında olan tamaşaçıları salamlayıram. Siz de hemçinin. Ben buraya çıkmaktan məqsədim ölkə başçısına müraciət etməkdir. Bir kere müraciət eləmişəm, müraciətlərə bir tane cevap yoktu, reaksiya veren yoktu. Biz qazilər her tarafta əzilirik. Benim 64 yaşım var. 90-cı ildə yanvar hadisəsindən dərhal sonra Kaliningrad kimi büyük bir yerden, Avropadan çıxıb gəlmişəm Azərbaycana vətən qorumağa. Yanvar hadisəsindən sonra dərhal 24 fevralda olmuşam Azərbaycanda. Getmişəm milli orduya, könüllər dəstəsinə qoşulmuşam. Füzuli Hadrut istiqamətində böyük döyüşlərdə iştirak eləmişəm. 92-ci il iyun ayında qrupla maçıştabını hücum olmalıydı. 28-ində. Biz 27-sində kəşfiyyata getdik Hadrut'a. Hadrut'a girən zaman miniya düşdü. 22 nəfər qrupamla bir yerdə yaralanmışam. Ağır 19 dənə qəlpə yarası almışam. Ayaqlarımın ikisi də şikəstdi. İndi mən gedirəm ekspertiza idarəsində mənə əlillik vermirlər ki, sən ayaq üstə dayana bilirsən, əzaların hamısı yerindədir, sənə əlillik düşmür. Ölkə başçısına müraciət eləmişəm. Cənab Prezident, bu qazilər sizin bir dənə səsinizə görə hamısı düşdü sizin arxanızca getdi cəbhəyə. Hamısı getdi vuruşdu qeyrətlə, namusla, qan töktü, canından keçdi, ayaqlarını, qollarını itirdilər. Vuruşdular. Nəticəsi budur. Sahil Babayev'i tapdınız, gətirdiniz, qoydunuz nazirliyə. Sahil Babayev geldi, bütün Əlillərin Bərpa Mərkəzinin heyətini dəyişdi. Öz kadrlarını gətirdi, qoydu ora. Bütün qazilərin hamısını sırası ilə kəsirlər, doğruyurlar, tökürlər ora. Heç kimin pensiya vermirlər. Cəmadın 3 dənə uşağı var, 5 dənə uşağı var. Mənim 8 baş ailəm var. 64 yaşında mən onları nəyinə saxlaya bilərəm? 8 baş ailə üzvindən bir nəfər işləyir, ayda 300 manat pul alır. O 300 manatla mən üzümü qırxmaq üçün 140 alım, siqaretimin pulunu alım, ya qeyri-rast xodlarımı alım ondan mən. Mən necə istəyim? Mən evlatlarımın, ailəmin üzünə baxa bilmirəm. Bəlkə mənə məsləhət verəsiniz necə yaşayayım, ölkə başçısınız da. Bir Azərbaycan bir ailədir, siz de onun başında oturmuşsunuz. Nə qədər bu əzablara biz dözəcəyik biz qazilər? Atmışsınız qazilərin hamısını ya, tikin dərşiyası kimi istifadə edib atmışsınız bir bayra. Kürüğümüzü dökün dənizə də qardaşlar. Kürün dökün dənizə ki biz lazım görürsünüz bizə, çıxın gedin. Deməli qazilər sizə ölənə qədər lazımdı. Yaralanana qədər lazımdı. Ondan sonra onlar sizin için heç nədirlər. Belə olmaz axı. Nə qədər bu əzab əziyyətlərə biz dözməliyik. Hər yerdə harada işidirsən erməni qarışığı, harada işidirsən qeyri-millət qarışığı gəlib hamısı oturublar vəzifədir. Bu qədər xalqa əziyyət niyə verirsiniz? Sizin qarnınızın dərdi nədir? Məqsədiniz nədir ki bu millətə bu zülüm eləyirsiniz? Qaldı mənim tərtərdəki qardaşlarım, qazilər. Canlarından keçiblər, qanlarından keçiblər. Hamısı şəxsiyyətli, qeyrətli zabitlərdir. Gediblər orada bin bir cür əziyyət verirlər oraya, əzab verirlər. Yalandan şərləyib zülm eləyirlər onlara. Sonra da çıxıb arsız-arsız da arxalarında danışırlar ki, onlar cəsusluq eləyiblər, nə eləyiblər. Cəsusluq eləyən oğlanın, cavan Azərbaycanlı, təmiz milli qanı olan Azərbaycan uşaqlarının cəsusluqda nə işi var? Onlar hamısını deyir, mənim qanını içməyə hazırdılar. Nə üçün siz onları cəsus elan edib yalandan işgəncə verirsiniz? İşgəncə verən onlara, işgəncə verənlər də cəsuslar. Hansı ki biri nə bilim Ukraynada cinayət edib gəlib burdan az şey olub, prokuror olub, biri gəlib orada burada cəsusluq edib, burusun cəsusu olub gəlib geniş ştabın rəisi olub, biri nə bilim nə olub. Nəcməddin Sadıqov açıq aşkar oldu da cəsus. Nazirlikdə naçəllik ştab işləyirdi. Nazirin mavin işləyirdi. Zakir Həsənov da onun bir tayıdır da, yox ondan artıqdır. Bir yerdə bütün hərbi hissələrini, həyatlarını satıblar, özlərinə pul qazanıblar. Mülklər tikiblər, villalar tikiblər özləri üçün. Güya Zakir ondan yaxşı, Zakir haqqında gündə televiziyada
O kadar edepsiz şeyler yazırlarken adam bakanda iğrenir ki Azerbaycan'da böyle bir müdafiye naziri var. Bize eğer kömek edebilmişsiniz de kahiş edelim. Artık derecede. Açık aşikar televizyada danışanda deyin ki ay gaziler siz bize lazım döyüsünüz. Gedin özünüze yer aktarın. Biz de canımızı götürelim Azerbaycan'dan çıkak gidelim. Bu vətəndə bizim yaşamağa yerimiz deməli yoxdur. Belə çıxır. Bu qədər yeyintilər Azərbaycanda, bu qədər parçalanmalar bu Azərbaycanda, hələ öz tayfasını gətirir, qoyur ora, yığır pulları dağıdır, çıxır gedir. Yığır pulları dağıdır, çıxır gedir. Müslüm İmanov 2 milyard adında çıxdı, 2 milyardı 7 çıxdı, getdi, ona bir şey eləyən olmadı. İşdən çıxartdılar, gətdilər, sahilə qoydular. İndi sahildə Mavini, Vüqar Behbudovdur, nədir ondan bir yerdə 1500-dən artıq villanı satıb, yadı qazilərin mənzillərini satıb pul eləyiblər, yığıblar, aralarında bölə bilirlər, qırğına çıxıblar indi. Bunların hamısına kim baxacaqdır? Bir ildə gəlibdir. Amma milyonlar, 600-700 milyondan şey çıxır, sət çıxır. Nə qədər buna düz dönməliyik? Niyə bu ölkəni dağıdırsınız? Bu millətin ayağının altında olan qazı, su qiymətinə götürürsünüz. Amma xarici ölkələrdən baha satırsınız bizə qazı. Nə üçün belə olmalıdır? Bəyən bu qaz qadının nədir? Səhmdar cəmiyyətinin sədri bu ölkənin şəriki zadıdır ki. İndi deyə Şamaxıda özünə otel tikir. 5 milyon dolları elə belə zavuşlu qiymət qoyublar ona. 5 milyon dolları özünə otel tikir. Bunu hardan alır bu tikir bu? Hansı pulla dikir bu? Deməli bu cəmaatın puludur da. Birləşiblər orada sokarla, cəmaatın başını kəsirlər, pulları yığırlar özləri üçün çıxıb gedirlər. Nə qədər olacaq bu? Buna niyə dövlətə qoz standart yox? Nə bilim, vergi şöbəsi yox? Nəzarət yox? Hamısını basıb yeyirlər bunlar. Niyə bunlara nəzarət eləyən yoxdur? İndi də gətirmişsiniz, torpaqlar alınıb. Allah'a çok şükür alındı. Hamı sevindi. Hamı bayraklar az. Bütün şehir bayrağının içinde bəzənmişdi. İndi ora biz qazilər ora gedə bilmirik. Gedin deyir portal alın, nə bilim nə alın. Hadrut'a getmək üçün gələk sənin portalın olsun. Portaldan sənət alıb gedəsən ora. Niyə getməməliyəm? Mən qazi, mən orada yaralanmışam. Orada vırışmışam, indi məli torpağın üzünə həsrətim. Niyə icazə vermişsiniz getməyə? Gətirmişsiniz ora, tikinti gedir Zəngilanda. Türklər gəlib orada işləyirlər. Türk'ün topografı demeli 2500 manat alır. Azerbaycan'ın Ali Savatlı topografı 1000 manat alır. Xeyr ola, niye el olmalıdır? Niye bizim Azerbaycan'da bu işsiz kalan, bu cavan oğlanları, əsker yaşına çatmış uşaqları, əskerden gelenleri, niye koymursunuz gedirlər orada işleyirlər pul kazanırlar? Öz torpağımızdır da, öz vətənimizdir, qoy gedir özümüz kazanırlar da o pulları. Neye göre qıraqdan gelip işlemelidir, almalılar pullar? İnsanın nə qədər evi olar, insanın nə qədər pulu olar. Bu pul sizin ağa əlinə edirsiniz bu pulu. Cəmaat çörək almağa küçələrdə pul tapır. Dünənləri bir qadın televizorda çıxış edir. 3 dənə balası 50'lik pensiyasını gəziblər. Acından qan qusurlar orada. Onlara bir yazığız gəlsin. Heç olmasa o qazandığınız puldan bir yox, onda 1% versəniz yenə də kafedir ki, onlar heç olmasa geçsinler özlerine çörek alsınlar. Onsuz da onlarına et yiyir, ne balık yiyir, ne quru çörekle dolanırlar. Gelirler yalandan göğerti zad alıp, belki bir katı alıp bir litr, özlerine doğadan zaddan pişirip yiyirler. Bu cemaatı niye kırırsınız ki? Atkaz elin de, bu milletten atkaz elin. Deyin ki, siz onsuz da demişsiniz, vaxtında demişsiniz ki, Azerbaycan neftten elin üstün. Azerbaycan'da neft yoktu. Azerbaycan neftleri gelir ne bileyim denizlerde tutulur, piratlar tarafından tutulur alınır. Azerbaycan neftleri xarici ülkelere axır orada istehsal olunur. Sonra tezden getirilir, bizde satılır. Bunların hamısını xalq bilir. Hamısının yerinde, məkanı hamısını xalq bilir. Bilir ki, ne işle kimler məşğuldur. Bütün kimlere ne kadar pullar çatır. Rövnəq Abdullayevin payladığı o 250 minler mavinlerine. Ayda 70 min, 80 min pul verir, maaş verir. 250 min de şey verir onlara, paket verir. Sumkalarla taşıyırlar. Hamısını televizorda dedi de, sokağın içi açık aşkar dedi. Niye bunlara nezaret eləmirsiniz? Rövnəq bəyən bu nədir? Azərbaycanın təməlin qoyanlara biridir. Şərikdir bu ölkəyə. Niye bunlara bakılmır? Kimdir ki onlar? Sizin için ne de onlar ki onları saxlamışsınız? Bu kadar xalq əziyyət çəkir, bu kadar xalq şikayet edir. Bir dənə şikayetə baxan yoxdur. Biz halkta nökeriz, köleyiz sizin için. Nə
Ne istiyorsanız onu edersiniz. Paris olmasa köle kimi bir iş de vermişsiniz. Gide iş diye 5-10 maat pul kazanın. Ailemizi saklamak için. Ne kadar olacak bu? Cenab-ı ülke başçısı. Ne kadar olacak bu? Ne kadar biz size yalvaracağız? Yalvarmak da hem de yalvarmırız. Müracaat edirik, talep edirik. Niye yalvarmalıyım ki? Ben bu ülkenin vatandaşıyım. Neye göre ben yalvarmalıyım? Talep edirik. Mene yeğe çıkın. Beni siz atmağa, ortalıkta koymağa hakkınız yoktu. Benim hakkımı verin. Benim neftten gelen hakkım var, vermirsiniz. Benim kompensasyam var, vermirsiniz. Benim sigorta pulumu vermirsiniz. Niye vermirsiniz? Ben muharebe eləyəm. Ben 92'de yaralanmışam. 2014'e kadar ben 50'ye imtina eləmişam. Yani, ne kadar qohum əqrəbəm təkil eləyib ki, gedəlil olmamış. Utandığımdan olmamışam ben. 2014'de 57 yaşım vardı ben. Qoca kişiydim. Fikirləşdim ki, ben ayaküstə dayana bilmirəm. Gedim, heç olmasa düzəldim. 7 ildir pensiya alıram, indi pensiyamı mənim kəsirsiniz. Nəyə əsasən kəsirsiniz? Niyə kəsirsiniz? Süzayət doktor kimdir ki, o mənim pensiyamı kəsir? Gelirsen girirsen komisiyaya 3-4 tane polis yanıp girirsen içeri çıkırsan HGTK'den mesaj geldi. 5 aya mənə bir tane mesaj geldi. 5 aya. Bir tane sənət yoklama için 5 aya mənə mesaj geldi. Sənəm pensiya düşmür. Xeyir ola düşmür mənə pensiya. Onlar məni akuşer kanunusunda ne deyirlər ona, kravat deyirlər, ne deyirlər bilmirəm. Onun üstüne köməkliyle elədilər. Mənə uzattılar onun üstüne. 7 tane həkim mənim ayaqlarıma baktı. Mənim bütün dizdən aşağı 2 tane ayağımın ikisi de parça parçadır. Askollar ayağımda kalıbdır. Bütün sinir sistemlerim zədəlidir. Damarlarım it günündədir. Nəyə görə onlar mənim pensiyamı kəsirlər? Mən müraciət eləmək istəyirəm mənim qardaşlarıma, dostlarıma. Hansı ki birinci Qarabağ müharibəsində 2016'da axırıncı müharibədə iştirak eləyən qazilərin hamısına səslənirəm. Mən bilirəm ki məndən də çox əziyyət çəkənlər var. Bizim hamımız orada canımızı, qanımızı qoymuşuq. Sizden artık derecede xahiş edirəm. Benim nömrəm bak budur. 050-351-8314. Xahiş edirəm. Mənə zəng edin. Hamımız gəlin bir yerdə birləşəyin, bir kütlə yaradağın. Kütlə yaradağın. Əlim əlimin başına yığışağın. Bir kütlə yaradıb bir, bu təsadüfi gəlmiş nazirlərə qarşı bir mübarizə aparalım. O, nə də bu Sahil Babayev kimilərinə, Zakir Həsənov kimilərinə. Zakir Həsənov bizim nazirimizdir, bizim haqqımızda hiç düşünmürdü. Sahil Babayev bizim qanımız için. Tökülən qanımız bir yana, qalan qanımızı da bunlar içirlər. Piyafka kimi, ya o Rus demişken, zəliyə piyafka deyilir. Piyafka kimi yapışıb xırtdəyimizdən, damarlarımızdan qanımızı sorur bizim. Çox xahiş edirəm. Zəng edin mənə, şəhərdə görüşəyim bir yerdə birləşib, gəlib bir partiyanın üzvü olağım. Bir mübarizə aparağım bu yolda. Thank you.